bilirəm. İnsanlar gəldi, danışdı, ürəklərini açdılar. Vallahi, billahi, bax belə, özümüz üçün yaşamağı. Özümüzdən başqa heç kimə, insan özü özüm qınıyarsa, odur vacib. Başqasının qırağına ehtiyac yoxdur. Buyurun, açılın, tökülün, gəlin, buyurun. Ürəyiniz açın, gəlin bəri. Ay əhali. Ay mənim gözəl Azərbaycan xalqı. Buyur. İkinci sürücümüz deyəsən şiir demək istəyir. Vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Buyurun. Yenə müəllimə, mən dedim axı, utanmaq lazımdır. Müəllimə belə bir şiir deyirdi. Vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Gözəl şiirdi. Bugün vətən haqqında, igidlik haqqında, qəhrəmanlıq haqqında nə qədər danışsaq, o qədər daha gözəldir, daha üstünlük, bir-birinin təsiri ləzzətli çıxacaq. Bax, var idi utanırdı danışmağa. Şükürlər olsun ki, utanacaq yerimiz qalmayıb. Qalan erməni dığaları bir avıçlığa daha tezliklə zibil kimi süpürülüb atılacaq Azərbaycandan. Azərbaycanın igidlərinin sayəsində. Azərbaycan xalqının sayəsində. Bu döyüşdə 44 günlük müharibədə tək ordumuz, tək silahlarımız yox. Uşaqdan böyüyə, bütün körpə uşaqdan tutmuş, ən yaşlımıza qədər hamı döyüşdü. Sizə bir hekayə danışmaq istəyirəm. Məşhur tankistimizdir, indi komandoda əsgər kimi yazıldı. Komandodadır. Natiq Vahidoğlu familiyası yadından çıxıb. Fin evlərində yaşayır. Onun üç evladı var idi. Hər sabah uşaqlar əllərində bayraq gəlib yolun qırağında durub keçən əsgərlərə bayraq yedirdilər. Hər gün, o 44 günlük müharibənin hər günündə sabahdan axşama o uşaqlar orada yolun qırağında üç uşaq cərgiylə dururdular, bayraq yedirdilər. Atamız sağ-salamat gəlsin deyə dua edirdilər. Digər bir şey deyim. Yəni, təsiri hadisələrdən çox olub, biri də buyurdu. O üç körpə heç vaxt mənim gözümün qarşısından getmir. Mən elə bilirdim ki, o bayrağı yerlədikcən düşmənə onlar hər bayrağı yerlədikcən bir artilleriya zərbəsi, bir tank zərbəsi yendiririk. O uşaqlar hərəsi bir yürlatır, elə bilir, düşmənə qarşı. Sonra fil evlərində bir yaşlı qadın həyətində etdiyi. Eşidən var mənim. Fil evlərində həyətində etdiyi nar ağacının cəmi 4 meyvəsi var idi. Qonşuydu. O 4 meyvənin birini özünü var eləmədi. O 4 narın 4-ünü qırdı gətirdi, yolun qırağında əsgərlərə verdi. Bu da döyüşün bir növüydü. Bu da igidliyin, qəhrəmanlığın bir növüydü. Bu bütün, yenə deyirəm, uşaqdan böyüyə, 2 yaşlı həmin o əsgər evladından tutmuş, ən yaşlı axsaqqallarımıza qədər, ağbıçələrimizə qədər hamı döyüşdü. Güc birlikdədir. Məhz bugün 44 günlük müharibənin də qələbəsinin nəticəsi həmin o qalibiyyət idi, həmin o xalqın hamının döyüşməsi idi. Yenə hamımızın gözü aydın. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Yerdə qalan əsgər balalarımızı Allah saxlasın. Amin Allah. Çox sağ olun. Təşəkkürlər.